Salam dəyərli izləyicilər, hər birinizin hər vaxtınız xeyir, hər birinizi xoş gördük. Bax, belə gelfortlarımız, belqaloflarımız var, ayaq üstədir. Bunlar yəni qapandan yox. Qəşək, hamısı da erkək, 33 dənə heyvandır. Deməli, gözəl qardaşlar, gözəl insanlar. Xaçmazdadır heyvanlarımız. 100 kilodan haradasa 160 kiloya qədər, 150 kiloya qədər, yəni diri çəkiləri var. Bağ içində angusla qarışıq olan da var, şaronla qarışıq olan da var. Hal-hazırda gördüyünüz kimi buyurub baxa bilərsiniz. Əlaqə nömrəsi 050-571-7157. Qaçmazdadır heyvanlarımız. Hamısı da qəşək. Ətli sortlar, ətli parodiyalar. Bağ içində bax belə 33 baş heyvandır. Deməli 800 manatdan 1200 manata kimi var. Gözəl insanlar. Deyə, bax belə. Bax, 800 manat. Simental. Bax, hər qiymətə var. Hal-hazırda 33 dənə heyvandır. 33 baş heyvandır. Səkkiz dik nəsə dənə var bunun içində? 10 dənə. Səkkiz ət, qüzə, minə, min yüzə, min iki yüzə, helə az da yəqin ki. Min iki yüzə qədər. Ən böyüyü min iki yüzə. Ən böyüyü min iki yüzə. O da bax, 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 belələri hərdəsə, bax. Ha. Otuz üç baş heyvandır.